Rusiya Federal Təhlükəsizlik Xidməti Krokus City Hall-da törədilən terror aktında iştirak edən terrorçular barədə daha bir faktı üzə çıxarıb. Verilən məlumata görə terrorçular hadisəni detallı şəkildə öncədən məşq edərək həyata keçiriblər. Terroru törətdikdən sonra isə Rusiya-Ukrayna sərhədinə doğru qaçmağa cəhd ediblər. Onlar sərhədi keçməyi planlaşdırıblar və Ukrayna tərəfi ilə əlaqə saxlayıblar. Rusiya İstintaq Komitəsindən isə bildirilib ki, terrorçular tamaşaçıların olduğu Krokus City Hall konsert zalının binasını yandırmaq üçün zalışan maddələrdən istifadə ediblər. Onların istifadə etdiyi silahlar belə əvvəlcədən hazırlanıb. Xatırladaq ki, terror aktında iştirak edən 4 terrorçu da daxil olmaqla ümumilikdə 11 nəfər saxlanılıb.